Hoş gördük hörmətli tamaşaçılar, Real Interview efirdədir. 2003-cü ildə İlham Əliyev Azərbaycan Respublikasına prezident seçildi. Və həmin dövr Azərbaycanda ən xaoslu dövrlərdən biri kimi həm də yadda qaldı. Nəyə görə xaos? Bəzi qüvvələr, o cümlədən xaricdən idarə olunan qüvvələr ölkədə xaos yaradaraq hakimiyyət çevrilişinə cəhd göstərdilər. Amma nəticə gördüyünüz kimi alınmadı. Biz həmin günlərə qayıdacağıq və həmin günlərdən bugünə gəldiyimiz yola bir nəzər yetirəcəyik. Studiyamın qonağı Milli Məclisin deputatı, YAP İdarə Heyətinin üzvü Hikmət müəllim Babaoğludur. Hikmət müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Hikmət müəllim, dediyim kimi, Prezident İlham Əliyevin bugün prezident seçildiyi ilk gündür. 2003-cü ildə bu hadisə baş verdi və həm də həmin gün ölkədə Qərbin ustarım deyək, qərbdəki qüvvələrim deyək, onların dəstəyi ilə Azərbaycanda bəzi qüvvələr xaos yaratmağa cəhd göstərdilər. Gəl həmin günə bir ekskurs eləyək. Hansı şəraitdə İlham Əliyev prezident oldu? Çox sağ olun. Əlbəttə ki, 2003-cü il oktyabr ayının 15-i müstəqil Azərbaycan dövlətçiliyinin tarixində xüsusi bir gündür və dövlətçilik tariximizdə ayrıca tamamilə yeni keyfiyyətdə, yeni bir mərhələnin başlanğıcı günüdür. Mən bəri başdan deyim ki, 15 oktyabr 2003-cü il olmasaydı, 2023-cü il 15 oktyabr Xankəndində bayrağımızın dalğalandığı gün də olmayacaqdı, biz onu görə bilməyəcəkdik. İndi isə bu aranı, bu intervalı doldurmağa çalışaq. Çox doğru buyurdunuz. Biz əgər sosial arxivlərə yaparsaq, insək 2003-cü ilə görəcəyik ki, artıq 2001-ci ildə baş verən qoşa qüllər terrorundan sonra qlobal imperializmi dünyada yeni bir idarə etmə forması tətbiq edirdi. Bunun adı idarə olunan xaos idi. Siz bayaq toxundunuz xaos məsələsinə. Bu xüsusi olaraq strateji, metodları, üsulları və tətbiqi olan bir nəzəriyyə idi ki, artıq onun tətbiqinə başlamışdılar. Hələ əlbəttə ki, 2011-ci ilə çox vardı, hələ yaxın şərqə gedəcəkdilər bu proseslə bağlı. Amma postsovet məkanında bunun eksperimentlərini aparmağa başladılar və 2003-cü ildə Azərbaycanda tətbiq etməyə çalışdılar idarə olunan xaos yaratmaqla bir xalqı lidersizləşdirmək, dəyərsizləşdirmək və dövlətsizləşdirmək. Amma Azərbaycan prezidentinin qətiyyəti, uzaq görənliyi, lider keyfiyyətləri buna imkan vermədi. Yalnız bundan sonra MDB-nin digər məkanlarında bunu tətbiq etməyə başladılar və müəyyən nəticələr əldə etdilər. Ona görə də Azərbaycandakı radikal qruplaşmalar, axıcı müsavat cütlüyü, onlara verilən direktiv istiqamətində hərəkət edərək bu tarixi mərhələdə Azərbaycan dövlətçiliyini dövlətsizləşdirmə mərhələsinə gətirməyə çalışırdılar. Amma bunun fərqində idilərmi? Bilərəkdən edirdilər, bu başqa bir məsələ. Amma bütün hallarda hakimiyyətə gəlmək üçün dövlətin, millətin ən ali dəyərlərini qurban verməyə hazırdılar. Çünki 2003-cü ildə keçirilən prezident seçkilərindən dərhal sonra biz küçədə o xaosa şahidlik etdik, vətəndaşların əmlakına vurulan ziyanlara, zərərlərə şahidlik etdik. Ondan sonra demokratiya adı altında, seçkilərin saxtalaşdırılması adı altında onların bizi sevməyən, Azərbaycanın ərazi bütövlüyünü sevməyən, suverenliyinin bərpa olunmasını istəməyən qüvvələrin bilərəkdən və ya bilmirəkdən alətinə çevrilmişdilər. İllər keçəcəkdi, təqribən. Bu məsələni Azərbaycan prezidenti belə ifadə edəcəkdi, 7-ci çağırış Azərbaycan Respublikasının Milli Məclisinin açılışındakı nitqində deyəcəkdi ki, bizim suverenliyimizə münasibət bizim dostlarımız və düşmənlərimizi təyin edir. Bax, bunun kökü 2003-cü ilə gedir. 2003-cü ildə əslində baş verənlər bizim dost kimi görünən düşmənlərimizin Azərbaycan dövlətçiliyinə və Azərbaycanın suverenliyinə qəsdi idi. Əgər o dövrdə çevriliş baş tutsaydı, Azərbaycan heç vaxt ərazi bütövlüyünü bərpa edə bilməyəcəkdi, üstəlik də heç vaxt suveren hüquqlarını bərpa edə bilməyəcəkdi. Ona görə də mən düşünürəm ki, Azərbaycan prezidenti o dövrdə baxmayaraq ki, ilk dəfə prezident seçilirdi, amma siyasətə dərindən aşina idi. O dövrlərdə sən də xatırlayasan, hələ 1993-cü ildə mən bir məqalə yazmışdım. Onun ayaq səsləri Azərbaycan siyasətinin dərin laylarını titrədir. Məqalənin başlığı belə idi. Və hələ o dövrdə bəlli idi ki,
o təhlillər nəticəsində gəlinən, analizlər nəticəsində gəlinən qənaətdən bəlli idi ki, böyük bir lider doğur. Böyük bir lider gəlir Azərbaycan siyasətinə. Doğrudan da 2003-cü ildə Azərbaycan xalqı çox müdrik qərar qəbul edərək bunu rəsmiləşdirdi. Bax, elə Azərbaycan prezidentinin dərhal bu idarə olunan xaosla toqquşmasına və ondan qalib çıxması əslində 2020-ci il 44 günlük müharibədəki qalibiyyətimizə gələn yolun başlanğıcı idi və ilk qalibiyyətimiz idi. Bax, bu qədər orada bir məqamda yadınıza, diqqətinizə çatdırım və yəni o məqama da toxunum. Yəni bu qüvvələr İlham Əliyevin gəncliyindən istifadə etməyə cəhd göstərdi. Amma anlamadılar ki, xalq Heydər Əliyev kursunun davamına səs verəcək. Bax, onu unutdular. Burada ikinci məsələ Azərbaycan prezidentini dərhal qalib edən şübhəsiz ki, Heydər Əliyev dövlətçilik məktəbi və Heydər Əliyev siyasətinin davam etməsində Azərbaycan xalqının maraqlı olması idi. Yəni, Azərbaycan xalqı öz liderini seçmişdi 1993-cü ildə. Artıq 10 il keçmişdi. Düz 10 il, çünki 10 il 5 gün. Çünki 1993-cü il oktyabr ayının 3-ündə ilk dəfə Azərbaycanda prezident seçkiləri keçirildi. Ayın 10-unda, oktyabr ayının 10-unda Ulu Öndər and içmə mərasimi keçirib prezidentlik səlahiyyətinə başladı. Ondan cəmsi 5 gün keçmişdi. Ona görə deyirəm, düz 10 il. Bu 10 ildə Azərbaycan xalqı artıq həqiqi bir liderlə üzləşmişdi və Azərbaycan dövlətinin gözümüzün qabağında necə qurulduğunun iştirakçısı olmuşdu. Yəni dövləti quran xalqdır. Amma xalq da mütləq dövlət quran zaman bir lider istəyir. Yəni sosiologiya bunu belə izah edir. Ona görə 88, 91, 92, 93-cü illərə qədər olan xaos dövründən sonra Azərbaycan xalqı öz dövlətini yenidən inşa etməyə çalışırdı. Çıxışlarının birində Azərbaycan prezidenti dedi ki, Azərbaycan xalqı dövlət qurmaq istedadına malikdir. Mən iddia eləmirəm ki, tutaq ki, o illərdə 2003-cü ildə hamı dərk edirdi, hamı başa düşürdü, hamı düşünürdü ki, 2020-ci ildə mütləq biz tarixi qələbə əldə edəcəyik, ona görə bu hərəkət edirdi. Mən bunu iddia eləmirəm, əsla. Bəlkə o vaxt çoxların ağlına gəlməz, bəlkə heç mənim də ağlıma gəlməz. Amma o, Azərbaycan xalqının dövlətçilik şüurunun olması və Azərbaycan xalqının dövlət qurmaq istedadına malik olması. Bax, bu keyfiyyətləri kimilərini şüurlu şəkildə, kimilərini də intuitiv olaraq, qeyri-iradi bu prosesə gətirirdi. Ona görə də qalib gələ bilmədilər. Nə Axıcı Müsavat radikalları, nə də o dövrdə Azərbaycanda inqilab eləmək istəyən İslamofob güc mərkəzləri, Qarabağ unutturmaq istəyən güc mərkəzləri buna nail ola bilmədilər. Çox doğru buyurursunuz ki, bax, ona görə biz mütləq 93-2003-cü illər arasında bir məntiqədə qurmalıyıq ki, bəs 2023-cü ildə bizim əldə etdiyimiz bu zəfərin Azərbaycan xalqının yenidən özünə lider seçməsinin İctimai şuurda kökü təməllər nədən ibarət idi? Replikanız çox doğru oldu və yerində oldu. Və ondan sonra nə baş verdi? Biz əgər diqqət etsək, analiz etsək həmin dövrün hadisələrini görəcəyik ki, bir qədər sonra artıq Azərbaycanda uğursuz olan bu ssenari postsovet məkanının digər respublikalarında rəngli inqilablar formasında təzahür etdi. Qırğızıstanda, Ukraynada narinci inqilab, Gürcüstanda qızılgül inqilabı və s. və s. Və nə baş verdi? İllər keçibdir, tarix ən yaxşı ədalət tərəzisidir. İndi biz ədalət tərəzisində qoyaq ölçək görək, rəngli inqilablar Azərbaycanda baş versəydi nə olardı və Azərbaycan prezidentinin əzmi, iradəsi, siyasi qətiyyət, uzaq görənliyi imperializmə 2003-cü ildə qalib gəlməsəydi, onda nələr olacaqdı? Nələr olacaqdı bilirsinizmi? Bax, Gürcüstandakı hadisələr olacaqdı. Torpaqlarının 20%-ni itiribdir və bu gündə vətəndaş müharibəsinin astanasındadır. Nələr olacaqdı? Ukrayna olacaqdı. Ukraynada rəngli inqilablar nə gətirdi? Ukraynaya görürsünüz, Ukrayna Rusiya savaşı gətirdi və s. və s. Mən çox müqayisə bablarına getmək istəmirəm. Amma özümüzü qoyaq. Yəni, bu müqayisəli təhlil metodu var. Siyasi təhlil və proqnozlaşdırmada var. Müqayisəli təhlil həqiqətin ortaya çıxartmağın ən yaxşı metodlarından biridir. Bax, görürsünüz, müqayisəli təhlildə bugün bizim gəldiyimiz yol və bugünkü qüdrətli Azərbaycan 2003-cü il 15 oktyabr məhz o günün başlanğıcı idi. Bax, bugünkü günümüzə gələn günün başlanğıcı idi və nəhayət mən yenə qayıtmaq istəyirəm ondan sonraki mərhələlərə. Yenə də əlbəttə ki, Azərbaycan dövlətçiliyini və Prezident İlham Əliyevin müəyyən imtahanlar gözləyirdi. Bu nə vaxt baş verdi 2008-ci ildə yenidən, nə vaxt baş verdi 2013-cü ildə yenidən. İndi mən izah edəcəm nəyə görə ki, bu tarixlərin adını çəkirəm. 2009-cu ildə nə baş verdi? Qlobal imperializmi, erməni işğalını tamamilə legitimləşdirmək üçün bir sülh protokolu adlandırılan bir sülh protokolu hazırladılar və Azərbaycan prezidentini İstanbula dəvət etdilər. O zaman Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama da oraya gəlməli idi və orada Qarabağ məsələsi bir dəfəlik qurtarmalı idi.
yani Azərbaycandan alınmalıydı. Azərbaycan prezidenti getmedi. İstanbul'a getmedi. Sonra ne baş verdi? 2009-cu ildə yine hemen Ərəfədə Ermənistanın prezidenti, o vaxt hələ prezidentin institutuydu, Sarkisyan, kardeş ölkəyə getdi, nə elədi? Futbol diplomatiyası. Ürəyimiz acıyırdı, düzdür mü? Ama Azərbaycan prezidenti nə elədi? Azərbaycan prezidenti dərin diplomatiya ilə düşməni, tutaq ki, Rusiyanın timsalında dost etməyi bacardı. Dostu qardaşı yenidən qardaş etməyi bacardı Türkiyənin timsalında və beləliklə bu münasibətlərdə tamamilə yeni bir mərhələ başlatdı. Bu bir. Gəldi çıxdı 2003-cü il prezident seçkiləri ərəfəsində. 10 il keçmişdi, amma qlobal imperializm yenə əl çəkmirdi. Bu dəfə isə başqa bir aktor meydandaydı, Almanya. Naumann fondu, Adenauer fondu, Azərbaycanda yenidən inqilab eləməyə çalışırlar. Mən o rəqəmi səsləndirmək istəmirəm. Çox küllü miqdarda da pul ayrılmışdı. Mən həmən dövrdə Yeni Azərbaycan qəzetində Merkelin şəkilini verdim, kollaj elədim Hitlerin bığınla və bu yayınlandı qəzetdə. Başa düşürsünüzmü? Yəni bu qədər vəziyyət kritik idi. Və ondan sonra bu işlərə rəhbərlik edən Azərbaycandakı o qeyri-hökumət təşkilatları filan məsələlər ki vardı, onlarla bu işə nail olmağa çalışırdılar. Və Herbert Quelli vardı, Almanyanın səfiri. Cəmisi 6 aydan sonra, hadisələrdən sonra ölkəni tərk elədi, diplomatik missiyasını yarımçıq qoymağa məcbur oldu. Yəni, biz bunu yaşaya-yaşaya gəldik. Azərbaycan prezidenti buradan da qalib çıxdı. Buradan da qalib çıxdı və bu arada ney nədir? 2009-cu ildə dövlətçiliyimizin və bugünkü gələcəyimizin qurulması üçün Naxçıvanda çox mühüm bir addım atdı. Türk Dili Dövlətlərinə Əməkdaşlıq Şurası adlı bir şura yaratdı. Mən çox kritik o siyasi hadisələrə fokuslanmaq istəyirəm. İndi bunun şübhəsiz ki, iqtisadi tərəfləri vardı. Təbii, onlara toxunmayaq, amma çox kritik məqamlardır bunlar dövlətçilik tariximizin və Azərbaycan prezidentinin o qalibiyyətlər silsiləsinin analiz edilməsi baxımından. Şübhəsiz ki, artıq görünürdü ki, tək başına təhlükəsizliyi təmin eləmək olmur, milli maraqları qorumaq olmur. Azərbaycan prezidenti niyə məhz Naxçıvanda sualının cavabını bugün hamımız bilirik, niyə Naxçıvanda? Və həmən Türk Dili Dövlətlərinə Əməkdaşlıq Təşkilatında, Türk Konseyi deyirlər, Türk qardaşlarımız, onun İstanbulda 2021-ci ildə, 44 günlük müharibədən sonra Türk Dövlətləri Təşkilatına çevrilməsi. Hansı ki, bir neçə gün bundan əvvəl qardaş ölkənin prezidenti New York'da BMT Baş Assambleyasının 79-cu sessiyasında Türk dövlətlərindən danışdı. Orada Türk dövlətlərinin xarişlər nazirləri göründü. 44 günlük müharibədə bizi ən çox kim müdafiə elədi? Demək, Türk dövlətləri təşkilatı. Doğrudur mu? Yəni, bu cür strateji planlardan Azərbaycan prezidenti nə edirdi? Bir tərəfdən ona qarşı olan bu çevriliş cəhdlərini, Azərbaycanın dövlətsizləşdirmə siyasətini, Azərbaycanın lidersizləşdirmə siyasətini Azərbaycana qarşı tətbiq edənləri sıradan çıxardırdı. Amma gizli bir prosesdə gedirdi. Azərbaycan prezidentinin liderliyindən danışan için də mütləq buna nəzər salmaq lazımdır. Liderlər dərin həm də strateqlər olurlar. Yəni, müharibəni senaryoləşdirməyi bilməyi bacaran və Azərbaycan prezidenti ordu qurdu. Bizim xəbərimiz yox idi, çoxlarının xəbəri yox idi. Bəlkə kimsə xəbəri vardı, amma əsas odur ki, düşmənlərimizin bundan xəbəri yox idi. Hamı elə bilirdi ki, elə bu ordu ilə heç nə eləmək olmaz. Hətta ictimai rəydə də deyirdilər ki, nə qədər ki, Azərbaycan ordusunda filan general var, filan kəs var, filan kəs var, bu ordu qalib gələ bilməz. Amma sən demə, nə baş verirmiş? Dediyimiz kimi. Yəni, Azərbaycan bugün müharibə aparan bəzi ölkələr kimi anons eləmirdi ki, sabah mənə filan ölkə 5 dənə tank göndərəcək, 25 dənə snaryat göndərəcək, bir dənə də, bilmirəm, pua göndərəcək, mən də onu filan yerə atacaq. Belə müharibə aparmaq olarmı? Baxın, görün, biz necə müharibə apardıq? Bax, liderlik budur. Dövlət adam olmaq budur. Strateq olmaq budur. Strateq Yunan sözüdür. Demək, miladdan öncəki dövrlərdə, Afina demokratiyasında hərbi strateqlər deyirdilər. Bunlar, məsələn, bir gəmi ilə bir qoşunu götürürdü, bir gəmilik, nə qədər torpaqları alır, birləşdirirdilər, tutaq ki, Yunanistana. Yəni, biz bunu etdik, Azərbaycan prezidenti bunu etməyi bacardı. Bu da ayrıca bir mərhələ. Gəlib çıxaq, mən düşünürəm ki, artıq, mən dedim ki, 15 oktyabr 2023-ün arasını doldurmağa çalışıram. Yəni, ona görə. Qısa da olsa çətin. Bəlkə sizə də imkan vermirəm sual vermək. Yox, elə maraqlı sualların elə istiqaməti odur. Maraqlı ardıcılıq gedir burada. Doldurursunuz. Və gəldi çıxdı, baxın. Mənə elə gəlir ki, Azərbaycan prezidentinin 25 sentyabr 2020-ci ildə BMT Baş Assambleyasına virtual qoşuldu və orada çıxış elədi. O çıxışından başlamış, ən son Cəbrayıldakı çıxışına qədər. Bütün çıxışlarını
biz toplayıb Azərbaycan Respublikasının dövlətçilik tarixinin konseptual sənədləri kimi təhlil edib onu arxivləşdirməliyik. Burada hər şey var. Hər şey var cənab prezidentin çıxışında. Məsələn, 2023-cü ildə hələ prezident seçkilərinə gedəcəyik 2024-ün fevralında Azərbaycan prezidenti yerli mediyaya müsahibə verəndə dedi ki, bizə yeni milli ideya lazımdır. Bizim milli gələcəyimizin əsas tezlərindən biri budur. Milli ideya. Və Azərbaycan prezidenti dedi ki, mən politologları, ondan sonra ziyalıları bu polemika dəvət edirəm. Yeni milli ideyamız nə oldu? Çünki 30 illik müstəqil dövrümüzün milli ideyası torpaqlarımızı işğaldan azad etmək idi, süverenliyimizi bərpa etmək idi. Mən düşünürəm ki, bu. İkincisi, 24-cü il prezident seçkilərindən sonra Milli Məclisdə çıxış edən zaman orada da Azərbaycan prezidenti çox mühüm mesajlar verdi. Eyni zamanda Qərb Azərbaycan məsələsinə toxundu. Bu da milli vəzifələrimiz baxımından çox aktual idi. Araya dönək 2022-ci il dekabr ayının 24-də Qərb Azərbaycanlıların icmasının nümayəndələrindən görüşdü. Tarixi bir çıxış elədi, bugünkü vəzifələrimizi müəyyənləşdirdi. Əslində o dediyim milli ideyanın altını özü doldururdu. Bəli, bu Qərb Azərbaycan ideyası ilə milli ideyanın bir təkcisəsidir. Bəli, indi görün, həmən məntiqlə yanaşanda başqa nələr çıxacaqdır, mən demək istəmirəm. Yəni belə. Və ən nəhayət gəldik çıxdıq hara, demək 2024-cü ildə 7-ci çağırış Azərbaycan Respublikası Milli Məclisi yenidən formalaşandan sonra Azərbaycan prezidenti gəldi, çıxış elədi. İki məsələnin üstə daimə asıram burada. Bir, dedi ki, Azərbaycana qarşı ideoloji təxribatlar var. İki, dedi ki, Azərbaycanda ictimai rəyə hakim olmaq istəyən güclər var. Üç, mən bayaq dediyim fikri yenə təkrar edirəm, dedi ki, bizim suverenliyimizə münasibət bizim dostumuza, düşmənimizi təyin edir. Yəni, xarici siyasətə, strateji baxımdan hansı dövlətlə bizim münasibətlərimiz necədir sualının cavabını Azərbaycan prezidenti çox gözəl bir siyasi düsturla qoydu ortaya. Suverenliyimizə münasibət. Nəyə görə bu aktualdır? Çünki biz suverenliyimizi cəmisi bir bundan əvvəl təmin elədik, doğrudurmu? Düz 15 oktyabrda Xankəndidə bayrağı dalğalandırmaqla, ondan bir ay öncə də, təqribən bir ay yaxın müddət öncə də azad eləmişdik Xankəndimizi işğaldan. Bax, məsələ belədir. İkinci, mən düşünürəm ki, bir tarixi ekskursiya eləyək. Azərbaycan prezidentinin liderliyi və 15 oktyabr 2003-cü ilin əhəmiyyəti. Baxın, 1828-ci ildə Xankəndi işğal olunmuşdu. Qarabağ işğal olunmuşdu, çünki ora ermənilər gətirilmişdi. Ondan sonraki bütün dövr ərzində, çar dövründə, ondan sonraki Sovet Rusiyası dövründə Qarabağ bizim olmamışdı, Xankəndi bizim olmamışdı. Hələ 2023-cü ildə ona status verdilər ki, xüsusi müxtariyyət statusu, onun da deyildi ki, Azərbaycan dövlətçiliyinin təməlləri altına qoyulmuş uzun müddətli minadır, saatli minadır. Doğrudan da vaxtlaşırıb partlayırdı, vaxtlaşırıb partlayırdı. Bu 200 illik tarixdə baş vermiş hadisələrin siyasi məsuliyyəti nə Azərbaycan prezidentinin üzərində idi, nə də Azərbaycan xalqının indiki nəslinin, yəni bizim nəslinin üzərində deyildi. Amma Azərbaycan prezidenti 200 illik tarixi məsuliyyəti üzərinə götürərək 1828-ci ildən bəri, 195 il edir 2023-cü il, bu tarixi məsuliyyəti üzərinə götürərək regionda, Azərbaycanda bu şərtləri formalaşdıran güclərin hamısının tarazlığını pozdu. Ona görə Azərbaycan prezidenti dedi ki, biz çox dərin layları oynatdıq. Bu nə idi? Qarabağ ermənilər elə belə gətirilməmişdik. İravanı elə belə gətirilməmişdik. Azərbaycan prezidenti, baxın, bugün Qarabağda bir dənə erməni yaşamır. Tutaq ki, 5-10 dənə könüllü kim yaşayırsa, biz onlara demirik, yaşayır. Amma Xankəndində bugün universitet açılır, Xankəndində ondan sonra bugün yaşayış bərpa olunur, infrastrukturlar bərpa olunur, böyük qayıdış bərpa olunur. Yəni, əgər antiterror əməliyyatı olmasaydı, kim sizə deyə bilərdi ki, yəni siz niyə bunu eləmirsiniz və bunun nə qədər siyasi məsuliyyəti vardı Azərbaycan prezidentin üzərində? Tarixi baxımdan heç nə. Amma Azərbaycan prezidenti bunu deyildi. Yəni, liderlik budur. Liderlik budur. Dünəndən bəri, keçmişdən bəri, tarixdən bəri hansısa səhvlər olubsa, onu düzəltmək. Ona görə mən bəzən Azərbaycan dövlətçiliyini, 5000-lik tarixin Azərbaycan dövlətçiliyini bizim pazırıq xalçasına, Şuşada toxunan pazırıq xalçasına bənzədirəm. O xalçada doğrudur, 6 aydan tapıldı, amma onun 5000-lik tarixi vardır. Bu 5000-lik tarixində müxtəlif rənglər var. Müxtəlif liderlərimiz, dövlət adamlarımız, müxtəlif rənglərlə o xalını toxuyub-toxuyub bugünə gətiriblər. Azərbaycan prezidenti ora elə parlaq ilmələr atdı ki, 5000 il bundan sonra da bu xalçaya baxmaq istəyəndə Azərbaycan prezidentinin imzasını görəcəksən. Bax, budur 15 oktyabr tarixi. Bu da sonuncu fikriniz olsun. Verilişimiz yekunlaşır, vaxtımız azdır, yekunlaşdı. Təşəkkür edirəm İsmət müəllim. Çox maraqlı izahat və gedişat sərgilədiniz.
Yani 2003-cü ildən bugünə qədər ictimai siyasi proseslere toxunmaq şərtiylə analizlər sərgilədiniz. Minnətdarım studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, xatırladım ki, studiyamızın qonağı Milli Məclisin deputatı, YAPİ Dəriyyətin üzvü Hikmət Babaoğlu idi. Sağ olun, növbəti görüşlərə qədər.